Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Dövlət başçılarından Putinə yubiley hədiyələri. Bir yük maşını qovun. Rusiya Prezidenti Vladimir Putinin ad günü maraqlı məqamlarla yadda qalıb. Gündəm Azmın məlumatına görə, Rusiya lideri Vladimir Putinin 70 illik yubileyi Çeçenistanda coşku ilə qeyd olunub. Çeçenistan lideri Ramzan Kadırovun rəhbərliyi altında minlərlə təhlükəsizlik qüvvələri Qrozno'da toplaşıb. Putinin ad günündə dövlət başçılarından maraqlı hədiyələr gəlib. Bunların arasında ən təəccüblü hədiyə Tacikistan Prezidenti İmomali Rəhmondan gəlib. Bekeki Tacikistan Prezidenti İmomali Rəhmon ad günü hədiyəsi olaraq, Rusiya dövlət başçısına bir yük maşını dolusu bildiyimiz yemiş, yəni qovun hədiyə edib. Belarus Prezidenti Aleksandr Lukaşenkonun hədiyəsi də maraqlı olub. O, Putinə ölkəsində istehsal olunan traktor hədiyə edib.